Adı Abbas, müharibə veteraniyam. Bu şəhidlərin çoxu mənim qollarım üstə canım tapşırıb. Onların həyatda qalması üçün çalışsam da bir nəticə olmuyor. Və mən hesab eləyirəm ki, bunlar İlqar Məmmədov, Real Partiyanın sədri. Çıxdı dedi ki, Ramil Səfərovu verək Ermənistana, necə bilir elə cəzalandırsın. İlqar Məmmədov, İlham Əliyev səndən az bilirdi, Ramil Səfərovu aldı, gətirdi. Nərmin Şahmarzadə, yerindən qalxdı Nərmin Şahmarzadə, Mübariz İbrahimovu elan elədi cinayətkar. Bugün niyə də ona görə gəlmişəm ki, onlar cəzalanmadı deyə Fuad Muradov da ortaya çıxdı. Onlar cəzalansaydı, cəzasını alsaydı, linç olunsaydı Fuad Muradov ortaya çıxmayacaqdı. Mən həqarətlə pis deyirəm və istəyirəm ki, şəhid analarından xahiş edirəm. Yığılın, çöldə yox, məhkəməyə müraciət edin. Verin məhkəməyə, istədiyiniz cəzanı adama verdirin. Niyə eləmədiniz şəhid anaları? Niyə? Bugün neçə gündür mən sizə dedim ki, qızlar verin məhkəməyə, xanımlar verin məhkəməyə. Mən Azərbaycan Respublikasının prezidentindən, Azərbaycan Respublikasının vitse prezidentindən, Daxili İşlər Nazirliyindən hansı ki onların şəhidləri var, Müdafiə Nazirindən hansı ki onun şəhidi var, Dövlət Təhlükəsizlik Xidmətindən hansı ki onun şəhidi var, Dövlət Sərhəd Xidmətindən bu yaxın günlərə qədər şəhid verirlər. Onlar ciddi şəkildə bu məsələyə qarşı çıxmalıdırlar və artıq Azərbaycan qanunvericiliyinə salınmalıdır şəhidə, Qarabağ əllinə, müharibə veteranına, toxunana. Kimi? Fuad Muradov burada yazır. Nə yazır? Dedim de nə yazır? Yazır ki, mən onun evində olmuşum. Sizin ofis xərclərinizi ödəyir. Fuad Muradov mənim ofis xərclərimi. Fuad Muradov mənim ofis xərclərimi ödəyirsə, mən şərəfsizim. Yalan deyirsə, Fuad Muradov şərəfsizdir. Əgər mənim ofis xərclərimi ödəyirsə, mən şərəfsizim. Bir də deyirəm, mən şərəfsizim. Fuad Muradov başın daşa döyür, mənim hansı xərcim var? Ayda 100 manat mənim ofisimin xərci var, onu da özüm ödəyirəm. Müharibə veteranı qadınlarına sosial yardım İctimai Birliyin sədri Radə Abbas. Fuad Muradov özü ona buna pul atmasın, özü dilənməsin, mənim ofis xərcim isə mənim bir ofis xərcim yoxdur. Ayda 100 manat mənim ofis xərcim var, mən o qədər şərəfsiz deyiləm 100 manata görə kimə sağız açam. Atasından, anasından, hamısından təcrid olunmuş bir adam. Təhqir eləməyək bu canlı yayımda, yaxın. Yox, yox, mən təhqir eləmirəm, mən sadəcə deyirəm, əgər mənim pulumu Fuad Muradov ofis xərcimi ödəyirsə, mən şərəfsizəm, qısa konkret. Yalan deyirsə, o şərəf. Sadəcə olaraq bir ixtişaş yaratmaq üçündür ölkədə, yəni bizi, dövlətimizə qarşı xalqı ayağa qaldırmaq üçündür, insanların başını qatmaq üçündür, müəyyən hadisələrdə dövlətimizin, dövlətçiliyimizin, necə deyim, əksinə olan bir işlərdir. O artıq söhbətlərdir, yəni Fuad kimdir ki, ney o, belə ortalığa atılıbdır. Fuad Muradovun hansı sözü sizi qəzəbləndirir? Valla, o çox tərbiyyəsiz bir söz işlədirdi. Mən o sözü təkrar edə bilmərəm şəhidlər haqqında, şəhid anaları haqqında. Amma çox dəhşətli burasıdır ki, o heç yeri olmayan bir söz işlədirdi. Onun fikri var. Və o sözü də hər dəfə deyir ki, demişəm, düz demişəm. Heç kimdən üzr istəmir. O başa düşmür ki, şəhidlər bizim baş tacımızdır. O başa düşmür ki, şəhidlərin anaları, valideynləri bizim gözümüzün işığı, nurudur. Bugün bizim əyaq üstə gəzməyimizin səbəbkarı o şəhidlərin valideynləridir ki, onlar o cür övladlar tərbiyə ediblər. Xalq yolunda, vətən yolunda canını qurban verənlər bizim həyatımızın bir tərəfidir, bir hissəsidir. Fəridə Hicran, Miqrasiya Prosesləri İctimai Birliyinin sədri. Fuad Muradov, Fuad Muradov dediyi sözə cavab versin, tutduq əmələ cavab versin, ona dəxli yoxdur, ofis haqqı, nə haqqı, onun bu adiyyəti yoxdur. Yəni, o məsələ ilə bu məsələ heç bir adiyyət yoxdur. Fuad Muradov, o şəhid analarına dediyi o küçə əxlaqsız söhüş var, ona cavab versin.
şehit ailelerini təhqir elədiyini cevap versin ve deyir ki, saxta şehit analarına söymüşəm. Hansı saxta şehit var bu ölkəmizdə? Hansı saxta şehit analarına? Heç bu ifadəni işlətmək özü çok büyük bir qəbahətdir. Şehitlerin hamısı bizim için milli qəhrəmandır. Şehitlerin hamısı bizim için əzizdir. Şehitlerin hamısı bizim baş tacımızdır. Şehitler müqəddəsdirlər, toxunulmazdılar. Onların valideynləri də toxunulmazdı. Mən hesab eləmirəmsə ki, hansısa bir şəhid ailəsi nədən ötürüsə ya bir dövlət çevrilişüsün, ya nəsə çıxsın küçəyə, mitində geçsin. Bu əsla mümkün deyil. Şəhidin özünün bir problemi olmasa, o heç vaxt çıxmaz. Mən inanmıram buna. Və bugün şəhid anaları yoxdur burada. Şəhid analarını indicə polislər dağıtdı. Onlar gəlmişdilər. Şəhid anaları deyildilər. Məni atdığı təpik hələ də ayağım. Valla şehit anaları bizim ofisimize gelmiştiler, biz görüştük. Şehit anaları hamısı ofisimize gelmiştiler, biz onlarla görüştük ve onları sakinleştirdik. Ben şehit analarını sakinleştirdim, onlara dedik biz sizin hakkınızı müdafiye edeceğiz, siz hiçbir yere gitmeyin. Biz prezidentimize de, vice prezidentimize de sizin müraciətinizi çatdıracağıq. Yani ben hesab eləmirəm ki, şehit anaları da bu dəhşətli bir ifadəyə, bu dəhşətli bir söyüşə laqeyd qalmaya, elə şey olar mı heç? Burada səsləndi ki, Fatmuradovu məhkəməyə verəcəklər. Məsələn, onun işlətdiyi o ifadələrə görə. Siz də o fikirdəsiniz, yəni hamınız birlikdə onu məhkəməyə verəcəklər. Mən düşünürəm ki, şəhidin anasına, şəhidin valideyninə güldən ağır bir söz deyilən cəzasına çatmalıdır. O mümkün olan şey deyil. Onun sözü var, hansı qurumla sözü var, o ona da uyğun öz sözünü desin. Şəhidin adını niyə çəkir? Şəhid, bizim şəhidlərimiz toxunulmazdır. Bizim şəhidlərimizin adını çəkmək olmaz. Mən də bir şəhidin bibisiyəm. Başqa bir şəhidin xalasıyam. Mən düşünürəm ki, şəhidlərin adını hallandırmamalıdırlar belə şəxsi ambisiyalarda, nə bilim belə münaqişələrdə, belə xıçaşlarda. Ümumiyyətlə bir Fuad Muradov deyil. Yəni çoxları hər zaman danışırlar. Nahaq yerə şahidlərin ailəsini təhqir eləyirlər. Yəni elə adicə bizim milletvekillerinden de biri deyir ki, bize 300 il səbirli olmak lazımdı ki biz Qarabağı vermişik. Biri deyir ki, biz ermənilere uşağımızı düşmən kimi büyütmeyek vesaire sözler. Biz ne diyebiliriz? Biz sadece olarak onu diyebiliriz ki, Fuad Muradov ve Nermin kimlerini maliyyeleştirenler kimlerdi? Mən sual veririm xalqıma. Qoy xalqım bunu cevablandırsın. Svetlana Osmanlı, Ateş Az saytının baş redaktoru. Mən sözümü burada edərim. Biz artık söz deməkdən artık yorulmuşuz. Onsuz da heç bir faydası yoxdur. Yani bugün məqsədinizə çatdınız mı? Yani planlaşdınız? Hayır, mən məqsədinə çatmadım. Ona görə ki, burada insanlar yoxdur. Təhqir olunanlar da yoxdur burada. Ona görə də bizim artık sözümüz yoxdur. Biz desək də, deməsək də innovasiya keçirilib, Qarabağımız verilib və biz buna susuruq. Sadəcə susuruq. Yola çıkmıyor, yola çıkmak olmaz. Gelirim. Zahmet olun, çıkın yola. Çıkmayın yola. Birce DG'ye kal. Siz tanışan, siz çıkın. Maşınlar da alın. Maşınlar toplar, zahmet olmaz. Ama devlet kurumları baktı kalmış. Ne problemleriniz olur, ne sözünüz olur. Ben teşekkür ederim. Çok sağ olun. Bak karşısında başarısını bilemişsiniz. Ne probleminiz olur, hamısı dikkatli. Dinlerini kulağısız. Abbas, Fəridə Hicran, Sveta xanım, biz şəhidlərin üsyanının qarşısını aldıq. Biz onları geri qaytardıq. Biz dedik ki, biz sizin probleminizi müəyyən mənada həll edərik. Onlar ofisimizə gəlmişdilər. Hamısı, nə bilim, nə, hansı vəziyyətdə idilər, biz onları gördük. Nə bilim, valla. Silah kimi özünə istifadə edir. Özünə istifadə edir. İstifadə edir ki, qoy bundan xalq qorxsun. Maşın yoldan çıxanı. Maşın yoldan çıxanı. Aksiyanı baş tutmuş hesab edirsiniz mi xanım? Aksiyanı yarımçıq baş tutmuş hesab edirəm. Aksiyanı yarımçıq baş tutmuş hesab edirəm. Ona görə yarımçıq baş tutmuş hesab edirəm ki, biz öz sözümüzü şəhidlərin məzarlığı başında deməliydik. Şəhidlərin məzarlığı başında deməliydik. Amma bizə imkan yaratmadılar. Qoymadılar.
Buraxmadılar, bilmirəm, buraxmadılar. Yoldaş mı, biz zəhmət olmasa? Buraxmadılar. Zəhmət olmasa məsafəni saxlayır. Buraxmadılar. Qanunu pozursun. Qırağa qırıl cəlmək olmasa. Buraxmadılar. Aralı məsafədə zəhmət olmasa. Xanım, aralı olan o təkdir, 15 nəfər döyür ki. Sizdən xahiş edirik ki, bir-birimizdə məsafə saxlayır. Bəli, bəli, bəli. Bu gəlsin, Şəhidlər xiyabanına gəlin. Şəhidlər xiyabanına, gedən Şəhidlər xiyabanına. Niyə? Çıxışa ehtiyac yoxdur, gedən Şəhidlərə. Gəlin, gəlin. Yox, ucaqla olmaq. Şəhidlər xiyabanı təşkil etmək istəyirsiniz? Əlbəttə istəyirəm, niyə də istəmək ki? İstəyirəm. Əlbəttə istəyirəm. Bəli. Niyə getməyim Şəhidlər xiyabanına? Bəli, bəli. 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 Bəli, Vətən uğrunda canını qurban verən döyüşçü bir xanım şəhidini ziyarət eləməz. Mən buna başqa ad verə bilmirəm. Sizə icazə verdilər, yəni deyirlər sizə? Qoymurlar getməyədə, Şəhidlər xiyabana getmək istəyirik. Məsələn, biz polis əməkdaşlarından çox xahiş edirik ki, biz şəhidlərini ziyarət edəyərik. Başqa vaxt ziyarət edəyərsiniz. Bəlkə başqa səhidlərini ziyarət edəyərsiniz. Kimi bu dövlət rəhbəri də, ölkə prezidenti də, hansı qapılaşmışsa, şəhid ailəsi kimi hamısı hörmətlidir. Nə tələbin olur, hamısı da vaxt necə olur. Çox sağ olun. Ona görə də xahiş edirəm. Üçün rejim qaydalarına əməl eləyək. Dağlaq edirəm. Artı təzədə xahiş edirəm. Yox, heç bir çıxışa ehtiyac olmayacaq. Sadəcə olar. Biz də səhərdən danışsaq. Yox, çıxışa ehtiyac yoxdur. Sadəcə şəhidlərimiz gəlir. Buyurun. Rejim qaydaları qorunur. Buyurun. Bu Azərbaycandır. Mənim də bundan sonra deyəcək sözüm qalmadı. Çox sağ atılan mənlə bir səngərdə qucağımda canını qurban verən şəhidlərimi ziyarət eləmək mənim bir döyücü xanım kimi, bir ikincidə bir vətəndaş kimi, Azərbaycan qadını kimi borcumdur. Əgər bura qədər gəlmişəmsə, öz şəhidimi ziyarət eləyə bilmirəmsə, yəni bu sözün bitdiyi yerdir yəni. Bu sözün bitdiyi yerdir. Başqa söz nə deyə bilərəm mən vallahi? Başqa da heç deyə bilmirəm. Yəni burası sözün bitdiyi yerdir. Şəhidlərimi ziyarət eləyə